Selamlar olsun değerli müdavimler. Mən bugün sizə sifət mövzusuna aid olan sınağımızın izahını vermək istəyirəm. Deməli, mövzu sınağı bir sifət aid olan. Deyir ki, birinci testdə Ramiz ən körpə göbələklərdən dərib, yamyaşıl çəmənlikdə oynayan şıltaq yoldaşlarının yanına qayıtdı. Cümləsindəki sifətlər haqqında səhv kiransıdır. Yəni, bu cümlə verilib və bu cümlədə səhvi tapmalıyıq. Birinci sifətlərə tapa baxaq ki, burada ən körpə çoğaltma dərəcəli sifətdir, yamyaşıl sifətdir və şıltaq sifətdir. Görək bunlara aid olan sifət hansı olar? A, məndə deyir cümlədəki sifətlərin hamısı çoğaltma dərəcəsindədir. Ən körpə çoğaltma dərəcəsindədir, sintaktik yolla yaranmış, yamyaşıl da morfoloji yolla yaranmış çoğaltma dərəcəli sifətdir. Amma şıltaq çoğaltma dərəcəli sifət deyil, ona görə yanlış olan A variantı olar. Gəlin digər variantlara da baxaq. Cümlədəki sifətlərin heç biri isimləşməmişdir. Bəli, doğrudur. Çoğaltma dərəcəsində olan sifətlərin biri morfoloji, digər sintaktik üsulla yaranıb. Bəli, ən körpə sintaktik, yamyaşıl isə morfoloji yolla yaranıbdır. Keyfiyyət bildirən sifət işlənmişdir. Deməli, şıltaq onun keyfiyyətini bildirir. Ümumiyyətlə, sifətlər deyirik əlamət və keyfiyyət bildirməyinə görə iki qrupa bölünür. Keyfiyyət bildirən sifətlər daxil xüsusiyyətlərlə bağlı olan şeylərdir. Məsələn, deyirəm, çalışqan, mehriban, qoçaq, tənbəl, dəcəl və s. Amma bunlar keyfiyyət bildirir. Amma gözümüzlə gördüyümüz xüsusiyyətlər isə onun əlamətləridir. Sifətlərin hamısı əşya bildirən sözlərə aiddir. Bəli, həqiqətən körpə göbələk, körpə sözü göbələk isminə aiddir. Yamyaşıl çəmənlik, şıltaq, yoldaş. Görürsünüzmü, hər bir sifətdən sonra isim gəlibdir. Deməli, doğru cavab A bəndə olar. İkidə deyil, sifətlərə aid fikirlərdən, əlamətlərdən biri səhvdir. Sifətlərin hamısı müqayisə dərəcəsi üzrə dəyişə bilər. Xeyr, biz ya xatırlayırsınızsa demişdik ki, daki və kül şəkilsi qəbul etmiş sifətlər heç vaxt dərəcə kateqoriyasına işlənə bilməz. Gəlin digər variantlara baxaq. Cümlədə ismə aid olur, onu müxtəlif cəhətdən izah edir. Aha, düzdür. Evdəki və dünənki tipli sifətlər yalnız hansı sualına cavab verir? Bəli, dedik daki və kül şəkilsi qəbul edən sifətlər yalnız hansı sualına cavab verir? Quruluş da sadə düzəltmə mürəkkəb olur. Bəli, biz demişik ki, əsas nitq hissələri quruluşca bütün əsas nitq hissələri sadə düzəltmə və mürəkkəb olur. Əsas sintaktik vəzifəsi təyin olmaqdır. Bəli, sifətin əsas sintaktik vəzifəsi cümlədə təyin olmaqdır. Üçə baxaq. Sifət cümlədə ən çox hansı cümlə üzvü olur? Təyin. Bayaq da dedik, C variantı olacaq. Dördə baxaq. Sifət amma məlumələr ən çox sintaktik olaraq təyin vəzifəsində olur. Amma isimləşən zaman mübtədə də olur, tamamlıq da olur və s. Dördə baxaq. Sifət ismi yerində işlənərkən özünü göstərən xüsusiyyətlərdən biri səhvdir. Cəm şəkilsi qəbul edir, mənsubiyyətə görə dəyişir, hallanır, necə nədir, hansı sona cavab verir, təyin ola bilmir. Bəli, sifət ismi yerində işlənən zaman, ismi xüsusiyyətini daşıyan zaman artıq o necə nədir, hansı sualını yox, ismin sualını tələb edəcək. Məsələn, deyirəm, qoca gələndə kiçik ayağa durar. Kim gələndə qoca? Əslində qoca nədir? Sifətdir, amma kim sualına cavab verir? Niyə isimləşibdir? Deməli, sifət ismi xüsusiyyətini daşıyan zaman İsmin sualını tələb etməlidir. 5-də sintaktik üsulla yaranmış çoğaltma dərəcəli sifətlər hansı bənddədir? Sintaktik yolla yaranan çoğaltma dərəcəli sifəti deyir. Təbii ki, C variantında dümmaq, düm hissəciyinə yaranıb, tünt isə tünt hissəciyinə yaranıb, tünt sözüyünə yaranıbdır. Doğru cavab C variantı olar. Digər variantlarda da çoğaltma dərəcəsi var. Məsələn, D bəndi ona görə olmaz ki, morfoloji yolla yaranıb. D variantı ona görə olmaz ki, o morfoloji yolla yaranmış azaltma dərəcəli sözdür. Y variantında az şirin göytər sintaktik yolla yaranıb, amma çoğaltma dərəcəsi yox, azaltma dərəcəsi yaradıb. Ona görə doğru cavab 5-də C variantı olacaq. 6-da deyir ki, hansı azaltma dərəcəsində olan sifət deyil. Təbii ki, azaltma dərəcəsində olan sifət olmayan açıq aydındır. Açıq aydın və açıq aşkar sözləri azaltma dərəcəsində işlənmir. Gödərəkdə ara qərək şəkilsinin vasitəsilə yaranıb, göytəhərdə təhər sözün iştirakından yaranıb, kəmşirində kəm sözün iştirakından yaranıb, alaçıydı həmçinin, amma açıq aydın olmaz, çünki zərf artırılmış sözdür. 7-də deyir ki, tünt sözü hansı cümlədə, hansı sözdən əvvəl işlənərsə, ondan sonra def işarəsi qoyula və çoğaltma dərəcəsi əmələ gətirər. Təbii ki, tünt yaşıl. Əgər mən tünt rəng desəm, tünt məcaz desəm, tünt çay desəm, tünt xasiyyət desəm, məsələn, tünt xasiyyət deyirəm, sonra bitişik yazacağım. Çoğaltma dərəcəsində olmayacaq, çünki isim artırılıb, mürəkkəb söz yaradıb daha doğrusu. Və yaxud da tünt rəng deyirəmsə, ayrı yazacağım, çünki rəng isimdir. Tünt məcaz deyirəmsə, məcaz sözünü artırılıb, sifət artırılmayıbdır. Tünt yaşıl deyirəmsə, bu da ayrı yazılacaq, ismi artırılıb, sifət artırılmayıb. Dərəcə yaratmaq üçün sifət artırılmalıdır. Ona görə 7-də Y variantı olar. 8-də hansı sifət çoğaltma dərəcəsindədir və düzgün yazılmışdır? Tünt yaşıl defislə yazılmalı idi.
Dümmaq, dümistiyacı vasitası yaranıb və bitişik yazıb doğrudur. Gömgöy bitişik yazılmalıdır. Ağımtıl, ağımtıl düz yazılmağına düz yazıb, amma o çox oxuduma dərəcəsində deyil. Ən gözəl isə ən ayrı yazılmalıdır. Hissədiklərdən düm sözü yadısıda qalsın bitişik yazılır. Biri fiildən düzəlmiş sifətdir 9-da. Təbii ki, dalaşqan. Dalamaqdan dalaşmaq fiili, dalaşmaqdan isə dalaşqan sifəti yaranır. Məsələn, Y variantı olmaz, bildir ki, bildir zaman zərfini artırılıb ki, hörülmüşdə hörməkdən hörülmək, hörülməkdən mış, burada hörülmüş daş hasar deyirəmsə fiili sifət oldu. Ağlayanda ağlamaqdan ağlayan an ən fiili sifət oldu. Yapışanda an ən fiili sifət olur yapışmaq fiilinə. Fiili sifət çəkicilərdə, qramatik çəkicilərdə. Doğru cavab yerdə 9-da B bəndi qalır. Dalaşqan, dalamaq fiilinə dalaşmaq fiili, dalaşmaq fiilinə isə dalaşqan. Qan sifət sözdən çəkilsidir. Şirin şirin sifəti hansı ismə aid edilə bilər? Şirin şirin sözündən sonra gələn isim cəmdə olmalıdır. Mən şirin şirin daşlar, şirin şirin armud, şirin şirin qənd, meyvə deyə bilmərəm. Sual verirsiniz, ay müəllim, onda niyə şirin şirin almalar deyə bilirsiniz, meyvə və yaxud da armud deyə bilmirsiniz? Yadınızda qalsın, sifət təkrarlanırsa, ondan sonra gələn isim cəmdə olmalıdır. Yəni, şirin şirin söz təkrarlanıb da, şirin sözünü iki dəfə təkrarlamışam. Eyni sözün təkrarla yaranmış mürəkkəb sözdür. Mürəkkəb sifətdir. Ondan sonra gələn isim cəmdə olmalıdır. Şirin şirin almalar olar. İndi sual verirsiniz ki, mənim daşlar sözdə cəmdədir. Daş şirin ola bilməz axım. 11-də kökü sayla homonim olan düzətmə sifət hansıdır? Kökü sayla homonim olsun. Təbii ki, sayla homonim olan sifət azğındır. Niyə? Çünki azmaq fiilindən yarandı və sayla homonimdir. Azmaq fiili az sayla homonimdir. 12-də biri fərqlidir, çoxaltma dərəcəsində olan sözlərdən. Tünd çay, ağappaq, qıpqırmızı, zil, qara, zorbaca. Təbii ki, 12-də A variantı olar. Fərqli olan çoxaltma dərəcəsində, tünd çay çoxaltma dərəcəsində deyil, ağappaq çoxaltma dərəcəsindədir, qıpqırmızı düzdür, zil, qara düzdür, zorbaca düzdür, amma tünd çay çoxaltma dərəcəsində deyil. Sual verirsin, mənimə niyə? Tünd qırmızı olanda çoxaltma olur, tünd çay olanda çoxaltma dərəcəsi olmur. Ona görə ki, çay sözü isimdir. Dərəcə yaratmaq üçün sifət artırılmalıdır. 13-də hansı cümlədə ismin xüsusiyyətini daşıyan sifət var? İsmin xüsusiyyətini daşıyan sifət iyi variantı. İgid ölər, adı qalar. Kim igid? Yəni, ismin xüsusiyyətini daşımaq o deməkdir ki, ismin sualını tələb etməlidir, ismə aid olan qramatik şəkillərdən hər hansısa birini qəbul etməlidir və s. 14-də hansı sözdə dərəcəyə görə dəyişməmişdir? Dərəcəyə görə dəyişməyən 14-də B variantı olaraq açıq aydın. Bayaqlarımı qeyd etdik. Ümumi qramatik mənasına görə biri fərqlidir. Şirin, acı, duzlu, kəntli, tənbəl. Ümumi qramatik məna dedikdə, ümumiyyətlə, qramatik məna soruşanda nitq səsi nəzərdə tutulur. Şirin də sifətdir, acı da sifətdir, duzlu da sifətdir, tənbəl də sifətdir, amma kəntli nitq səsi olaraq isimdir. 16-da məna qrupuna görə biri fərqlidir, deyir. Məna qrupuna görə fərqli olanı yaşıl, qara, qırmızı, sarı, nurani. Deməli, rəng bildirir hamısı, amma nurani deməli, xarici görkəm bildirir. Ona görə Y variantı fərqli olacaq. 17 cümlələrdən birində fərqli fiildən düzəlmiş sifət ismi xüsusiyyətini daşımır, deyir. Daşımayan bir variantla düzgün fikirlər doğru yola yönəldər. Necə fikir? Düzgün fikir. Təbii ki, B variantındadır. Məsələn, körpə uşağın deyir səsi hələ də qulağında idi. Körpə uşağın səsi hələ də qulağında idi. Fiildən düzəlmiş soruşur bizdən. Düzmək fiilindən düzgün sifət yaranır. Məsələn, körpə sözü fiildən düzəlmiş sifət deyil axım. Və yaxud da qorxan gözə çöp düşər, qorxan feili sifətdir. Onların çətin sualları, çətin sualı, çətin sözü sifət deyilər, yəni feildən düzəlməyib. Amma bir mənimlə düzmək feilin düzgün sifəti yalanıb. Ona görə bir variant olar. 18-də sifət yalnız ismin xüsusiyyətlərini daşıyanda sifət yalnız ismin xüsusiyyətlərini daşıyanda nöqtələrini yerinə tamamlayın. Cümlədə xəbər kimi işlənə bilər, ismin yerini daşıyanda nöqtələrin yerini tamamlayan fikir bir variantına uyğun gəlir. Təbii ki, ismi yerində işləyən zaman cümlədə mübtədə xitab kimi işlənə bilir. Və bir variant olar, aid olduğu əşyanı təyin etmir. Artıq özü əşyanın özünün yerində işlənir. Cümlədə xəbər kimi işlənə bilir. Yadınızda qalsın, sifət yalnız ismin xüsusiyyətini daşımadan da xəbər ola bilər. Məsələn, deyirəm ki, gələn ağıllıdır. Gələn uşaq ağıllıdır. Necədir ağıllıdır? Xəbər oldu, heç ismin xüsusiyyətini daşımadan da xəbər oldu. Və yaxud da cümlədə təyin ola bilir. İsmin xüsusiyyətini daşıyan zaman təyin yox, mübtədə və ya tamamlıq olur. Aha,
Deməli, ona görə doğru cavab 18-də B bəndi olar. 19-da hansı şəkilsi ilə düzələn sifətlərdə əşyada müəyyən bir əlamət və keyfiyyətin çox olduğu göstərilir? Təbii ki, B variantı olar L. 20-ci mürəkkəb sifət işlənmiş cümləni seçin. Mürəkkəb sifət yenə həmişəki kimi rəngarəng geyinmişdir. Rəngarəng 1. Bu doğrudur. Elçin deyir açıq qırmızı rəng çox yaraşır. 2. Açıq qırmızı. Onlar həmişəki kimi, onlar həmişəkindən də artıq xoşbəxt görünürdü. Xoşbəxt görünürdü. Yox, bu olmaz. Mürəkkəb sifət işlənmiş cümləni soruşur bizdən. Dünənki yol qəzasında sonra bədbəxt oldu. Bədbəxt oldu. Yox, bu da olmaz. Şəhərdəki binaların hamısı çox mərtəbəlidir. Elə çox mərtəbəli bu olar. 1-2-5 olar doğru cavab. Bugünkü sınağımız bu qədər. Kanala abunə olmağı unutmayın. Bu tip videoları görmək istəyirsinizsə bəyənin. Hansı mövzuları çətin çəkirsinizsə o mövzuya aid olan sınaqların hazırlanmasına, şərh bölməsinə yazın, göndərin.